Herkese salam dostlar. Ales Pro kanalında ilk beşlik rubrikasına bakırsınız. Sizinle mən Cabir. Bugün size 5 çətin ve mənalı tapmaca diyeceğim. Eğer cevabı özünüz tapmak istəyirsinizsə, sualdan sonra pauzanı basıp cevabı özünüz tapın. Eğer fikirləşməyə ərinirsinizsə, onda cevabları məndən eşidin. Hazırsınız? Başladık. Ales Pro TV bizim əyləncə və oyun kanalımızdır. Hər birinizi abunədə görmək bizim üçün xoş haldır. Abunə olun dostlar. Bu sual içində 10 yaşlı uşaqlar asanlıqla tapır. İndi görək siz tapa biləsinizmi? Sizcə sual işarəsinin yerinə hansı rəqəm olmalıdır? Düzgün cavab 2-dir. Sadəcə rəqəmlərdə olan dairələri saymaq lazım idi. Bir daha diqqətlə baxın şəklə. At yarışlarında cəmi 2 nəfər iştirak edir. Bir neçə yarışdan sonra onlar bezir və qərara gəlirlər ki, qaydaları dəyişsinlər. Artıq finiş xəttinə birinci çatan at yox, ikinci çatan at qalib olur. Səhərsi gün yarış başlayır və əlbəttə ki, heç kimin atı tərpənmir. Bir yaşlı kişi yaxınlaşır və at çapanların qulağına nəsə deyir və dərhal onlar başlayırlar atı çapmağa. Sual: kişi onların qulağına nə deyir? Kişi onlara deyir ki, atların yerin dəyişib və əlbəttə ki, rəqib çalışır ki, rəqibinin atı birinci çatsın. Şəkilə baxın və deyin, maşın hansı rəqəmi bağlayıb? Cavab 87 rəqəmin. Sadəcə şəkili tərsinə çevirin. Bir evdə 7 bacı var və hərəsi bir işlə məşğuldur. Birinci mahnıya qulaq asır, ikinci şəkillərə baxır, üçüncü şahmat oynayır, dördüncü qabları yiyir, beşinci televizora baxır, altıncı dərs oxuyur. Sual: 7-ci bacı nə ilə məşğuldur? Cavab: 3-cü bacısı ilə şahmat oynayır. Bu tapmacanı Amerikada oxuyan uşaqlar 10 saniyəyə tapır. Gəlin biraz da siz fikirləşin. Şəkildə avtobus hansı tərəfə gedir? Sağ ya sol? Düzgün cavab sol tərəfə. Çünki Amerikada oxuyan uşaqlar məktəbə avtobusla gedirlər. Və gördüyünüz şəkildə avtobusun qapısı yoxdur. Deməli qapılar o biri tərəfdədir. Əgər cavabları özünüz tapdınızsa, dərhal komentdə yazın və like qoyun. Bugünlük isə bu qədər. Kanala abunə olmağı unutmayın dostlar. Hələlik.